Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, yaxın günlərdə ölkə ərazisində isti hava şəraitinin davam edəcəyi, bəzi yerlərdə temperaturun 42-44 dərəcəyə dək artacağı və arabir güclənən küləyin müşahidə olunacağı gözlənilir. Fövqəladə Hallar Nazirliyindən bir qaza verilən məlumata görə, belə hava şəraitində kiçik ehtiyatsızlıq və diqqətsizlik müxtəlif məkanlarda, xüsusilə açıq sahələrdə və meşə massivlərində yanğınlarla nəticələnir, həmçinin kondisionerlərə tələbatın yüksəlməsi elektrik naqillərinin yüklənib sonda qısa qapanmaya səbəb olma riskini artırır. Bununla əlaqədar Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək, yüksək temperaturun eləcə də güclü küləyin yanğın təhlükəsini artırdığını nəzərə alaraq, yanğın təhlükəsizliyi qaydalarına ciddi əməl etməyə çağırır. Bundan əlavə, yay mövsümündə insanların istirahət üçün çimərlikləri tutduğu nəzərə alaraq, xatırladırıq ki, güclü küləkli havada dənizə girmək təhlükəlidir. Həmçinin gün vurma təhlükəsindən qorunmaq üçün yüksək temperaturlu günlərdə açıq havada çox qalmamaq, habelə açıq rəngli yüngül xüsusilə pambıq parçadan olan geyimlərdən istifadə etmək, daha çox kölgədə və ya sərin yerdə qalmaq və bol maye qəbul etmək tövsiyə olunur, deyə məlumatda bildirilib.